sistem dəyişilməli tam başlamaya. Yoxsa elə bilə adam dəyişməyindən heç nə dəyişmir. Çünki yuxarıdan qoyulan tələb nədir onu da yerinə yetirməlidirlər. Bütün sistem dəyişilməlidir. Valla insanların həyatında heç bir dəyişiklik olmayacaq. Əlini və əlinin başına və əlini əlinin başına qoymaqla heç nə dəyişmir. Hökumətimiz yaxşı hökumətdir. Bir səbəbi var. Cəmaatına bir balaca pul, materiəl pul barədə bir balaca köməkli yerləsə, hökumət yaxşı hökumətdir. Digər ölkələrə baxanda ya dünya üzrə ölkələrə baxanda əmənamanlıq var, amma cəmaatına əzmək o deməkdir. Bizim hökumətimiz ancaq öz cəmaatını əzir, başqa ölkələr tac eləyib başın üstündə saxlayır. Biraz öz cəmaatımıza baxsaq daha yaxşı olar. Heç bir müsbət dəyişiklik olmaz. Bu yer dəyişməyin heç bir müsbət dəyişikliyi olmaz. Əgər cavan yaşlılar da çıxardılırsa, yerinə cavan qoyulursa, bu başqa şeydir. Mən elə başa düşürüm. Deməli, cənab prezident o bir nə eləyir? Hər halda Mikail müəllim Cabarovu nəzərdə tutursunuzsa, o hər tərəfli yoldaşdır, hər bir sahəni bilən adamdır. O hələ İçəri Şəhər, o tarix muzeyində işləyib özünü göstərmişdi. Ondan sonra ən çətin yer o vaxtı Təhsil Nazirliyi sayılırdı. Cənab Prezident onu Təhsil Naziri qoydu. Sonra da Vergilər Naziri, indi də bir üç nazirliyi birləşdirdi. İqtisadiyyat sahələridir. Onları birləşdirdi və Mikail müəllimi qoydu. Mikail müəllim ixtisası ilə iqtisadçıdır, ali savadlı, yüksək ali savadlı iqtisadçıdır. Yəqin ki, bundan sonra o iqtisadiyyat güclü inkişaf eləyər. Ya belə danışaq, nazirlərin hamısı özləri üçün işləyir, öz aramızdır. Dövlət üçün işləmirlər ki. Bir vaxt vardı, Heydər Əliyevin cənabları, onları yığandı, onlar qorxularını nəsirdilər. Hesabat verirdilər hamısı. İndi bilsən, belə biraz başqa cürdür də. İnsan adamdır, onu başa düşmür o ətrafındadır. Onu başa düşsələr, o çox yaxşı işləyir. Hayır ki, onu başa düşmür, ətrafında zuriklər. Yeyirlər, dağıdırlar. Bilsən, hərəsi öz sahəsində dağıdır da. Həllələm, önündə cəbar elə də gedəcək. Cəbar elə də yaşayacaq. Sətin. Niyə görürsünüz? Özlərin ki, iddiamız. Məncə, heç bir problem İlham Əliyev olan yerdə heç bir problem yoxdur. Yəqin ki, düzgün planlaşdırıb. Belədir ki, mənə elə gəlir ki, bunlar hamısı işləyə gəliblər, hər bir şeydən də başları çıxır. Yəqin ki, elə belə olmalıymış. Məncə, belə olmalıymış. Yaxşı olar. Əlbəttə, gənclərə yer vermək lazımdır. Bu gənclər inkişaf eləsin. Dövlətin o yeni kadrlar. Gənclərə... Yəni, yeni kadrlar dövlətə daha çox xeyir verir və nəyi ki, yaşlı insanlar. Düşünməyə ehtiyac yoxdur burada. Ali məlumiyyət yox, yaxşıdır. Yəni, demək istəyirsiniz ki, inşallah Allahın kömək təzə nazirlər seçiləndə ümid edirik ki, hər şey öz yerinə qoyulacaq. Biz də inanırıq. Görək, Allah kərimdir. İlham bəyin əlin altında işləyənlər, təzə işçilər 100% bilirəm ki, doğru yolu seçəcəklər və cəmaatın da dərdinə şərik olacaq.